يا دافع الخطوب، يا جابر المعطوف، يا من هو مندوبي، فعفوك مطلوبي. يا دافع الخطوب، يا جابر المعطوف، يا من هو مندوبي، فعفوك مطلوبي. بسم الله الرحمن الرحيم، وبه نستعين، إنه خير ناصر ومؤين، وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين. سلام عليكم ورحمة الله وبركاته. عزيز مسلمان باجي ve kardeşler ve bizi izleyen daimi tamaşaçılar, hamınızı salamlayıram. Ve bugünkü dersimizin de mövzusu Allah Mutaal'ın sifati subutiyesinden biri olan iradə sifəti barəsindədir. Sifat-ı subutiyyə barəsində qeyd olundu ki, Allah Mütealda olan sifətlər ki, məşrullu bu sifat-ı subutiyyə ilə 7 sifətdir əsasən: alim, qadir, həy, murid, mudrik, səmi, bəsir, mütəkəllim. İnşallah biz gələn dərslərimizdə bu haqda danışacaq. Amma keçən dərslərdə Allahın alim olması, Allahın qadir olması, Allahın həy olması barəsində danışıldı. Və bu üç sifət işi işarə olundu: Allah alimdir, qadirdir, həyidir. Bu üç sifət bütün alimlərinin kəlam elmində bəhs edən, o cümlədən İslam filosofları ki, Allah Mütəal barəsində kitablar yazıblar, qeyd edirlər ki, bu üç sifət Allah Mütealın sifat-ı subutiyyi zatiyyəsindəndir. Və sifat-ı subutiyyi zatiyyə də işarə olunur ki, o sifətlərə deyilir ki, Allah Mütealın zatını nəzərə alsaq və Allah Mütealın heç bir məxluqun, heç bir feilin nəzərə almasaq, bu sifətləri biz Allah Tealaya nisbət verə bilərik. Əgər bunlar Allah Tealada olmasa, Allah üçün nəqs və nöqsan hesab olmur. Allah əgər desə ki, Allah var, amma alim deyil, Allah var, qadir deyil, Allah var, həyi deyil, bu mənası yoxdur, bu necə deyə Allahın nöqsanlığın ispatidir. Bəs bunlar sifat-ı sübutiyyə zatiyyədir. Allah mütəkəllimdir, Allah səmidir, Allah bəsirdir, Allah mütəal mudrikdir, inşallah gələn dərslərdə işarə olunacaq. Və Allah mütəalın başqa sifətləri, Allah təala raziqdir, Allah təala rəufdur, Allah mütəal başqa o 99 ki, sifətlər bəzi dualarda gəlmişdir. Onların da əksəriyyəti və yaxud da hamısı demək olar ki, sifat-ı subutiyyi feiliyyədir. Ki, Allah Mütealın hər hansı bir feilin və yaxud da məxluqatın nəzərə alanda biz edə bilərik ki, Allaha bu sifətləri nisbət verək. Allah Mütealın rəufdur, kimə rəufdur? Həmin o məxluqatın nəzərə alır. Allah da raziqdir, ruzi verəndir. Kimə ruzi verəndir? Allah Mütealın xaliqdir, yaradandır. Məxluqu nədir? O məxluqun nəzərə alanda Allaha xaliq deyirik. O ruzi verilmiş varlığı nəzərə alanda Allah Taalaya raziq deyirik və rəhm olunmuş varlığı nəzərə alanda Allah Taalaya rəhim deyirik və rəhman deyirik. Amma Allah Mütealın bir sifəti sübutiyyəsi də vardır ki, istəyir onun barəsində bu dərsdə danışaq. O sifət muriddir. Allah Taala iradə edəndir. Bu iradə barəsində, Allah Mütealın bu iradə sifəti barəsində ixtilaf var. Neçə cəhətdən bu ixtilaf var alimlər arasında? Bir ixtilaf budur ki, ayə görəsən, Allah Mütealın bu iradə sifəti ki, Allah deyir ki, muriddir, Allah Mütealın sifati, sübutiyyi, zatiyyəsindəndir və yaxud Allah Mütealın sifati, sübutiyyi, feiliyyəsindəndir. Bu bir ixtilaf alimlər arasında. Bəziləri buyururlar ki, Allah Mütealın iradə sifəti, sifat-ı sübutiyyə, zatiyyədəndir. Bəziləri buyururlar ki, yox, feiliyyədəndir. Bu bir bəhs. İkinci bəhs budur ki, ayə Allah Mütealın bu iradə sifəti qədimdir, yoxsa hadisdir? Təbii ki, əgər zati olarsa, birinci ixtilafda işarə olunan, əgər Allah Mütealın bir nəfər, bir alim buyurdu ki, sifat-ı sübutiyyə, zatiyyədir, Allah Tealanın zati sifətləri təbii ki, özü kimi qədim olacaq. Lakin hər halda bu ixtilaf da vardır. Allah Mütealın iradə sifəti, sifati qədimdəndir, yəni qədim olandır Allahın özü kimi, ya hadisdir, sonradan, necə deyərlər, nəuzu billah Allah Tealaya ariz olmuşdur. Necə ki, bəzi mötəzilələr və yaxud da əşarələr buna işarə edirlər. Üçüncü ixtilaf buradadır ki, bu iradə sifəti bir sifətdir, yoxsa iki sifətdir və yaxud da çoxdur. Bu barədə ixtilaf var. İnşallah biz, əgər vaxt olarsa, gələn dərslərimizdə işarə edək ki, bir iradə-i təkviniyyə var, bir iradə-i təşriiyyə var.
Bəs iki dənə məfhum oldu. Allah barəsində olan bu iradə təkviniyə və təşriyə bir şeydir. Əgər bir şey olsa, deyəcək ki, Allah Taalanın murid sifəti bir dənədir. Amma yox, deyəcək ki, iradə təkviniyə bir şeydir, iradə təşriyə başqa bir şeydir. Bu surətdə artıq iradə sifəti bir yox, mütəəddid olur və birdən artıq olur. Bu üç ixtilaf alimlər arasında vardır. Amma lüğəti baxımından biz iradə, necə deyərlər, kəlməsinin mənasına diqqət edəndə iradə iki cür mənaya gəlmişdir. Rağib İsfahani öz kitabında və başqa alimlərdə işarə ediblər. İradənin məfhumu, mənası bir mənada istəmək mənasındadır. Farslar deyirlər dostaşdan, iş istəmək, sevmək. Bu mənanı əgər biz Allaha nisbət versək, təbii ki, nisbət verə bilərik. Allah-u Teala da bəzi şeylər istəyir, sevir. Allah-u Teala'nın öz zatına məhəbbəti vardır. Quranda ayələr var ki, insanların bəziləri dünyanı istəyirlər, amma Allah-u Teala ahirəti sevir. Allah-u Teala ahirəti istəyir. Bu mənanı Allah-u Teala'ya nisbət vermək olar, lakin bu surətdə iradə sifəti, sifati zatiyyədsən olacaq. Bunu alimlər öz kitablarında qeyd ediblər. Bəzən də iradə bir qərara gəlmək mənasındadır ki, necə insanlar fikirləşirlər, bir feilin, xeyrin, ondan sonra zərərin ölçürlər və qərara gəlirlər ki, mən bu işi edim və yaxud da etməyim. Bu mənada iradəni Allaha nisbət verməklik, əgər nisbət verə biləriksə, bu surətdə Allah-u Teala'nın sifat-ı zatiyyəsindən yox, bu sifat-ı fiiliyyəsindən olacaq. Lakin bunu Allaha nisbət vermək doğrudur, yoxsa doğru deyir, bu artıq başqa bəhsdir. İnsanlar adətən elmləri olmadığı üçün otururlar, fikirləşirlər, bir feilin edək etmək, bu feilin bizə xeyri var və yaxud da zərəri var. Ondan sonra bu şeyləri, bu müqəddimələri nəzərə alandan sonra qərara gəlirlər ki, mən bunu etsəm yaxşıdır və yaxud da etsəm yaxşı deyil. Bu mənanı Allaha nisbət verməkli düzgün deyil. Allah-u Teala alimdir, hər şeyin əvvəlin necə bilirsə, axırında bilir. Bu mənada olan, necə deyərlər, mənanı Allaha nisbət vermək olmaz. Əgər bəli, bunu nöqsan cəhətin kənara qoysaq, bəli, Allah-u Teala murid mənasını, yəni Allah-u Teala bəzən iradə edir ki, filan şey filan vaxtda, filan zamanda olsun. Məsələn, Allah-u Teala iradə etmişdir ki, Nuh Peyğəmbər həmin zamanda dünyaya gəlsin və uzun illər yaşasın və uzun illərdən sonra dünyası. Bu, Allahın iradəsindən, necə deyərlər, irəli gəlir. Və həmçin Allah-u Teala istəyib ki, Həzrət Muhammed sallallahu aleyhi və aleyhi və səlləm axırıncı Peyğəmbər olsun və axırıncı Peyğəmbər də edib. Bu, Allah-u Teala'nın, necə deyək, xüsusi bir elmidir. Buna iradə itlaq etmək olar. Necə ki, bəziləri buna işarə ediblər ki, mən də dərsin davamında ona işarə edəcəm. Bəs bu lüğəti mənada iradənin bir sevmək mənası var, istəmək mənası var, bir mənası da qərara gəlmək mənasıdır. Əgər bu sifətlər Allaha nisbət verə bilsə, əgər o nöqsan cəhətlərin ki, insanlarda bəzi çatışmamazlıq üzündən bəzi xüsusiyyətlərə malikdir, o naqis cəhətlərin qoyaq kənara və kamil olan, kəmal cəhətlərin Allaha nisbət verək. Amma Allahın iradəsinin həqiqəti barəsində, yəni bu ümumi idi ki, iradənin lüğəti barəsində araşdırdıq və dedik ki, Allaha nisbət vermək olar və yaxud da vermək olmaz. Amma Allahın iradəsinin həqiqəti nədən ibarətdir? Biz ki, Allah Taala müriddir, Allahın mürid olmağından məqsəd nədir? Burada artıq bəlkə də 5-6 nəzəriyyələr var. Mən bir nəzəriyyə işarə edəcəm. Bizim qədim alimlərimizdən Şeyx Müfid bunu qəbul ediblər və müasir alimlərdən ki, dünyasını dəyişib, Əllamə Təbatəbayı bu nəzəri qəbul ediblər. Bu, onunla Şeyx Müfid Əvailül Məqalə kitabında və Əllamə Təbatəbayı da özünün fəlsəfə kitabı olan Nihayətül Hikmət kitabında buna işarə edir. Buyurur ki, Allah-u Teala'nın iki növ iradəsi var. İradə-i təkvini və iradə-i təşriyi. İradə-i təkvini, biz ki, Allah-u Teala təkvin baxımından, yəni yaradılış baxımından iradəsi var. Bunun məqsədi budur ki, Allah-u Teala bəzən iradə edir, bəzi şey yaradır. Yəni, tərifində belə deyirlər ki, Allah-u Teala'nın öz feillərinə olan
iradəsindən məqsəd budur ki, onu icad edir və onu xəlq edir. Bunun adına iradəyi təkvini deyirlər, terminoloji baxımdan. Amma Allah mütəalinin iradəyi təşrii deyəndə nə nəzərdə tutulur? Tərifində buyurur, iradəyi təşrii, yəni Allah mütəali başqalarına əmr edir ki, filan şeyi edin, filan şeyi etməyin. Pəs iradəyi təşrii qanun məqamında və insanlara bir şeyi əmr edəndən istifadə olunur. Yəni, iradə edir ki, insanlar filan işləri görsünlər. Buna deyilir, iradəyi təşrii. Amma iradəyi təkvini Allah mütəal öz feillərinə, öz necə deyərlər işlərinə aiddir. Allah mütəal iradə edib ki, filan şeyi yaratsın və yaradır. İnna ma əmruhu izə əradə şeyən ən yəqulə ləhu kun fəyəqun. Allah mütəal istəsə bir şeyə iradə etsin, ona deyir ol və o da olur. Bu, iradə təkviniyə işarədir. Amma Allah mütəal dəstəmaz ayəsində, müxtəlif ayələrdə, qanun məqamında deyir ki, Allah mütəal iradə edib ki, sizi paçlasın. Bu iradədən məqsəd nədir? İradəyi təşriiyyədir. Yəni, insanlara əmr edir ki, bu dəstəmazı belə alsınlar, namazı belə alsınlar, təyəmmümü bu cür eləsinlər. Əgər bunu əməl etsələr, bunun vasitəsilə insanlar tahir olarlar, paş olarlar. Və bu iradə barəsində qısa bir məlumat idi. Burada bizə ayrılan vaxt tamam oldu. İnşallah iradə bəhsinin davamını gələn dərsdə siz əzizlərin nəzərinə çatdırarıq. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. بحمدك يا إلهي بدأت قولي وجئتك خاضعا ربي فكن لي فإن لم تعف عن ذنبي فمن لي فأنت الله مولانا الكريم.